Oktyabrın 28-də Güzgü qəzetinin əməkdaşı Kamran Səxavət, idmançı Rauf Nürəliyev və onların vəkili Vüqar Xasayev repertorların Azadlıq və Təhlükəsizlik İnstitutu Mətbuat Mərkəzində barələrində olan cinayət işlə bağlı mətbuat konfransı keçirib. Mən Kamran Səxavətin və Rauf Nürəliyevin hüquqlarını müdafiə edirəm. Hər iki şəxsə qarşı saxta ittiham irəli sürüb və təqsirləndirilən şəxsin haqqı olmazsa da məhkəmə qərarının çıxarılmasını gecikdirir. Bu ittiham da səbəbi Kamran Səxavətin bəzi dövlət məmurları barədə qəzetdə tənqidi yazılar yazmasıdır. Yerli instansiya məhkəmələrində məhkəmə ədalət prinsipi əsasında aparılmır və belə getsə biz ədaləti Avropa məhkəməsində axtarmalı olacağıq deyə təqsirləndirilən şəxsin vəkili Vüqar Xasayev bildirib. 16 ildir ki, jurnalist fəaliyyətlə məşğul olmuşam və mənə qarşı irəli sürmüş bu ittiham da əsas səbəbi elə jurnalist fəaliyyətimdir. Mən Abşeron rayonunda olan dövlət məmurları barədə qəzetdə tənqidi yazılar yazmışam. Həmin şəxslər tərəfindən də mənə təzyiqlər edilir. Mən və Rahab heç kimi döyməmişik, əksinə, onlar bizi təhqir ediblər və vurmaq istəyiblər deyə Kamran Səxavət qeyd edib. Rahab Nürəliyev bildirib ki, o heç kəsi vurmayıb. Sadəcə Kamranın döyməməsi üçün qabağa durub və ona qarşı irəli sürmüş bu ittiham əsassızdır. Xatırladaq ki, 2009-cu il sentyabrın 11-də axşam saat 11 radələrində Güzgü qəzetinin müxbiri Kamran Bəyəliyev ilə Ceyranbatan qəsəbəsinin girişində Bakı-Sumqayıt magistral yolunun üstündə Sabir Qafarova məxsus kafeni icarəyə götürmüş İdris Zeynalov və İmran Novruzov arasında mübahisə yayınlanıb. Mübahisə icradarların Kamran Bəyəliyevdən işlətdikləri kafe barədə yazılar dayandırmalı tələb etmələrlə başlanıb. Baş verən hadisə ilə bağlı Kamran Bəyəliyev haqqında məhkəməyə şikayət edilib.